günəşin dedikləri həqiqətdimi? Uşağın barmağı yoxdur, sabahsı uşağı öldürə bilər. Günayın övladlarının atası Murad hardadır? Biz o uşaqları görməmişik, heç özlərini də yaxşı bilirik. Oğlunu və gəlinini avtomobil qəzasında itirən o ata. Avtomobil qəzasında dünyasını dəyişir. Bir ailənin faciəsi. Qəzadan sağ çıxan körpənin taleyi necə olacaq? Bu ayıbdır, yəni uşaq əmanətdir. Az sonra sən axtarıram da. Mən sonsuz yollara verdim qəlbimi. Taleyim ümmanda tənha bir gəmi. Salam, xoş gördüyəz tamaşaçılar. Bütün dünyada sən axtarıramı izləyənlər. Qəlbi sən axtarıramdan döyünən bütün dəyərli tamaşaçılarımızı salamlayıram. Xoş gördük hər birinizi. İnanıram ki, hər şey qaydasındadır, hə? Hər şey yaxşıdır mı? Nə olubdur? Yemək yeməmisiniz? Həftən iki günü yaxşıca istirahət eləyəcəksiniz. Altı bazar sən axtarıram olmayacaqdır. Siz də rahat istirahət eləyəcəksiniz. Dünən verilişdən sonra mən sahibə xanımla danışdım. Kaliningrad məsələsi. Deməli, orada Aydınla iş birliyi quran bəzi şəxslər var, artıq araşdırma gedir o şəxslərlə bağlı. İndi biz də belə qərara gəldik ki, Aydınla iş birliyi quranlar, hansı ki Aydının arxasında durub, onun uşağı bir erməni qadınına himayəyə verməsini dəstəkləyən, Üç Azərbaycan körpəsini, vətəndaşımızı incidən qızlardan biri psixoloji durumu ağır vəziyyətdə olan məktəbdə hətta özünə qəsd etmək dərəcəsinə gələn bir uşaqdır. Mən bilmirəm, mən şəxsən Xoşqədəm Hidayət qızı olaraq deyirəm ki, əgər o uşaqların başına bir iş gəlsə, həmən şəxslər olacaqdır günahkar. O ailəyə kömək etməyən, o atasına Böyük bir qəzəblə yaşayan üç uşağı orada prinsiplər, boş-boş ambisiyalarla tutmaq, Aydına dəstək vermək üçün gecə-gündüz telefon danışıqları, artıq o telefon danışıqlarından bəziləri də bizdə var. Onu kim öyrədir, nələr deyir, nə? Hər şey artıq araşdırma gedir. Ona görə də bu araşdırma bitənə qədər ağzımı açmayacağım. Amma deyirəm, o üç uşaq, Atası ilə qalmaq istəməyən, evdən qaçıb uşaq evində qalan, sonra uşaq evindən götürülən o üç uşağın tale ilə bağlı mən Azərbaycanın Rusiyadakı səfiri çox hörmətli Polad müəllimə də yazmışam. Arxasınca da gedəcəyik, sonuna qədər gedəcəyim. Sonuna qədər Aydın da söz veribdir, mən müraciət elədim dünən sahibə xanıma. Dedim ki, o kişi kimi milyonlarla tamaşaçının qarşısında söz verib. İndi zəhmət çək, get. Qoy səni döysün, qoy səni vursun, ondan sonra hüquq mühafizə orqanları var və Rusiyadır. Səni döydürən, aydını öyrədib səni döydürən insanlar ki var orada, haranın üzvüdür, harada kimdir, nəçidir, harada işdir, önəmli deyil. Hər halda dünyada qanunlardır da, Rusiyada da qanunlar var. Yəqin ki, onda bu məsələyə başqa tərəfdən də yanaşacaqlar. Amma sahibə xanım artıq uşaqların taleyi ilə bağlı, Bizim çox dəyərli birinci ledimiz Heydər Əliyev fondunun prezidenti, birinci vitse-prezident Mehriban xanım Əliyevaya da müraciət eləyibdi bu üç uşağın taleyi ilə bağlı. Bütün hüquq mühafizə orqanlarına, cənab prezidentə belə müraciət edibdi. Haqlıdır, qızını itirib, nəvələri çətin vəziyyətdədir. Nə etməlidir bu qadın? Orada gedib yaşamaq istəyir, kürəkən icazə vermir. Uşaqlar deyir ki, Biz nənəmizə getməsək, özümüzə bir şey edəcəyik. Yəni, ona görə məcbur uydu. Baxaq, yəni, mən də belə deyək ki, araşdırmalara başladıq ki, Kaliningradda Aydına dəstək verənlər kimlərdir? Kaliningradda bizi izləyənlər anonimlik qorunacaqdır. Zəng edin, bizə məlumat verin. Bax, belə əziz tamaşaçılar, dünən gərgin bir şəkildə veriliş bitdi. Dünən eyni zamanda günəşin... Bacısının, həyat yoldaşının əmisi, yəni Muradın əmisi oğlu xəttə idi. Bəzi
bəzi sirləri açacaqdı. Günəş gəl studiyaya. Qızımın həyat yoldaşı Muraddır. 13 yaşında qızını ərə verir. Günəşin bacısının Muraddan 4 uşağı var. O qızın adı Günaydı yoxsa Günel? Günaydı, amma bizim əməkdaşlarımız Günel olaraq qeyd eləyibdilər, amma Günaydır. Deməli, Günəş, Günel, başqa nə idi adın? Pasportda Mina gedir. Mina, Günel, Günəş, bir üç dənə adım var sənə, Allah sənə kömək olsun. Biz indi qısaca bir xatırlatma izləyək, nə üçün gəlmişdi, nələr istəyirdi, bizdən hansı kömək üçün gəldi və sənə axtarramın araşdırması nələri üzə çıxartdı. Əvvəlki günlər bizim izlədiyimiz və bu studiyada baş verən o qısa xronikanı izləyək. Evimizdə ruhlar var. Bir nəfər mənə deyir ki, bu evin altında illər öncə kimsə bastırılıbdır. Bu evdə nə baş verir? Nə bilir, orada nə bilir, nə itibar, nə var. Gözlərinə görkür ikisinin də. Bu tərəfdə şonerin altında. Nə var orada? Meyit, üç dənə. Mən qorxuram evdə qalmağa. Baxanda görürəm, yatmışıq, durmuşuq, bax bələnci nədir. Səhər ayılmışıq ki, bax buralar belədir. Əzab verirlər də mənə. Bu evinizdə nə vaxtdan belə hadisələr var? 5 gündür. Daha öncələr belə şeylər olurdu mu? Bacımı yenə tutmuşdu. Bu səndə də baş verir bu? Məndə həlbəki o evə içəri girəndə mənə daxil olur. Qıraq da yox. Həqiqətən psixoloji dəstəyə ehtiyacı var bu ailənin və uşaqlar, o körpə 3 uşaq çıxmalıdır orada. Bəlkə Yaşar bəylə bir yerdə gedək ora. Siz müdaxilə eləyin. Psixoloji durumsa müalicə olursun. Siz deyirsiniz psixoloji deyil. Mənə görə psixoloji deyil. Bacının həyat yoldaşı harada? 4 aydır yoxdur. Gedib. Yoxsa qeyri-rəsmi? Zaks var? Yaşı çatmırdı onda. Necə yəni yaşı çatmırdı? Bacıma yaşı çatmırdı. 14 yaşında qaçırtmışdı. Divarlardakı yazılar var, ha. O yazılar uşaqlar yazır, elə. Yəni, uşaqlar yazmır o yazılar. Amma mən deyirəm ki, kamera qoyun, nə gözəl olar. Doğru fikirdir. Bu evə həqiqətən də bir kamera qoyulsun. Baxaq, görək ki, burada nə baş verir. Günəş deyir ki, mən xəstə deyiləm. Ana deyir, mən xəstə deyiləm. Onlar inanmırlar. Onlar bunun xəstəlik olduğuna inanmırlar və psixologumuz Elnur Rüstəmov həmən evə getmişdi. İzləyək. Burada daha çox psixiatrik və psixoloji problemdən söhbət gedir. Yəni, orada ruhla bağlı bir nüans açıqcası görmədik. Maraqlı bir efir olacaqdı. O video kameranın görüntüləri də artıq tamaşaçılar da məni öldürürlər ki, bu görüntüləri ver baxaq, görüntüləri ver baxaq. Nə oldu Elnur müəllim? Bilirsiniz mi, nələr oldu? Dəhşətli anlar oldu, dəhşətli hadisələr oldu. Bizim kameradakı görüntülər həqiqətən də çox... Biz də indi orada hər şey göz qabağındadır, getdik, baxdıq. Valla indi biraz məsələ fərqli bir istiqamətə getdi. Orada mövcud olan durum, konkret Günəşin böyük bacısı ilə bağlı durum. Bəli, orada həkim müayinəsi vacibdir, lazımdır. Sadəcə bilmədim nə səbəbə ana daha çox israr elədi ki, həkim yox, biz alternativ, belə deyək də, dəstəyi istəyirik. Lab belə öz dili ilə desək, dedi ki, mən istəyirəm, molla baxsın qızıma. Alternativ dəstək mi? Yəni, o özlü dəstək bilirdi. Yəni, düşdüyü situasiyada bu dəstək, yəni, konkret dedi ki, mən istəyərdim, mən böyük qızıma molla baxsın. Ümumiyyətlə, o qadının özünün vəziyyəti necə idi, xanımın? Bax, ən maraqlı məqam da odur ki, ananın öz durumu da heç yaxşı deyil. Bilirsiniz, adam burada tam detallarına vara bilmir. Daha sonra vara bilmirəndə hər şey göz qabağındadır. Daha
detalına gedmək istəmir. Anan öz durumu da yaxşı deyil və böyük ehtimalla bu qızlarda olan prosesdə daha çox genetikdir. Yəni, anadan bala keçəndir və nəzərə alın ki, orada 4 dənə balaca körpə böyüyür. Biz ona görə narahat olmalıyıq. Bugün Günəşin bacısı özünə baxmaq durumunda deyil, o uşaqlara necə baxır? Deyək ki, ana köməkdir, ana nə qədər kömək edəcək? Ona görə də onları, biz dünən də bu məsələni dedik, psixoloji, psixiatrik dəstək məcburi deyil, könüllüdür. Yox, ancaq psixiatrik uşağı, dəstək, xahiş edirəm... Dəstək məncə könüllü deyil, yəni, çünki psixolojik dəstək könüllü olması lazımdır. Psixiatrik dəstək... Amma məsələn, deyələn, psixiatrik problemi var, insanın vurdu, uşaqlarını öldürdü, biz ona şey eləməyəcəyik mi? Yəni, əgər kritik bir durum olarsa, müraciət olarsa... Kritik durumda artıq uşağın birinin barmağı yoxdur. Ailə özü də imza atmalıdır onu götürmək üçün. Çünki indi belə deyək ki, indi daha çox zərərli vərdişlər var, konkret elə zərərli vərdiş var ki, onu məcburi götürmək olar müalicəyə. Ancaq bu situasiyada ailə özü razılıq verməlidir, hərçənd ki, ananın özünün razılığı yoxdur. Ailə dediyimiz, ananın özünün də siz də deyilmiş kimi durumunun o qədər yürəyatçısı deyil. O zaman komissiya olmalıdır. Komissiya yaradmaq lazımdır bunun üçün. Mütləq komissiya olmalıdır, o cür götürmək olar. Yəni, məcburi olmalıdır, mən də düşünürəm. Əgər uşaq o vəziyyətdədirsə, əgər o uşaqlar bir ana 8 aylıq körpəsini evdə qoyub qaçıbsa Pir Həsənə, deməli artıq o məcburi deyil, Nur müəllim. Məcburi olsa məhkəmə ilə olmalıdır. Bəli, məhkəmə qərarı ilə. Təcili yardım aparmayacaq, məhkəmə qərarı çıxarmayacaq. Mən istəyirəm ki, deyim ki, Muradın əmisi yoxsa əmisi oğlu xəttədir. Əkrəm bəy xəttədir, amma qonaqları tez təqdim edim. Əkrəm bəyə suallarım var. Bizim bugünkü qonaqlarımız İlahiyyatçı Yaşar Qurbanov, Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva, tibbi ekspertimiz uroloq-androloq Bəxtiyar Hüseynov, Narınc Psixologiya Mərkəzinin psixologu Elnur Üstəmov, xoş gəlmişsiniz. Murad kimdir? 4 uşağı bir ananın üstünə atıb qaçan və həqiqətən o 4 uşaq Murada aiddir. Çox maraqlıdır. Muradın əmisi Əkrəm kişi hal-hazırda xəttədir. Çox xoş gördük sizi. Xoş gününüz olsun. Bu ailəni tanıyırsınızmı? Yəni, indiyə... Xoşqələf xanım, bu ailəni biz ilk dəfə uşaqlar zatlar yox idi yəni ortalıqda. Biz neçə dəfə xəbərdarlıq elədik ki, yəni sizin uşaq çox körpə uşaqdır. 13 yaşında yəni gəlin olmaq, ondan ana olmaq. Yəni bir dəqiqə, Diyanım, günahı deməli gətirdilər sizin evinizə. Muradla gördünüz və siz etiraz elədiniz ki, 13 yaşlı bir uşaqla evlənə bilməzsən. Aha, bəli, düzgün başa düşdüm. Aha, bəli, sonra nə oldu? Apardı evlərinə, o günahıydı, bilmirəm, o gəlinin adı nədir, heç yadımda da qalmayıb adı. Onun əmsi də gəldi, ya əmsi idi, ya dayısı idi. Yəni, biz o uşağı qaytardı özlərinə, çıxdı, gəldik. Təzdəndən onlar Muradı bir də qəbul elədilər. İki dəfə Muradı biz gedib o evə gətirmişik. Hətta biz gedib onu gətirən də 2010-cu ili idi, səhv eləmirəmsə. O gəlin orada, gördük, yerdə sürünür. Biz onu görəndən sonra şoka düşdük. Şoka düşəkdə biz dedik, vaxtı olmadı. Yəni, onda gəlinin neçə yaşı vardı? Gəlin də deyə bilmirəm, 13 yaşlı uşağın. Neçə yaşı var idi? Kimi deyirsiniz, gəlini deyirsiniz də yəni ki. 13 yaşı, ya 14 yaşı var idi. Orada yerdə sürünərkən 13-14 yaşı var idi. Bəli, bəli. Aha, yaxşı, Muradın neçə yaşı var? Var idi? Muradın, bilmirəm, 22 yaşı var idi, ya neçə yaşı var idi? Yəni, səhv deyərəm, dəqiq deyə bilmərəm. Bu qızı Murad özümü tapmışdı, özümü götürüb qaçırıb gətirmişdi? Yox, qızın əvvəl başqa bir oğlanı olubdur, bilməm, sevgilisi olub, ya nəsə olubdur, Muradın dostu olub. Sonra oğlan uzaqlaşandan sonra Murada qalıb, yəni belə deyək. Bilmirik, o uşaqlar kimindir, yəni biz büyünlərim o uşaqları gördük televizorda. İndiyən qədər biz elə şeylərdən yəni xəbərimiz yox idi. Bunların da hamısının günahkarı qızın anası olubdur. Bir dəqiqə, gəlin belə deyək də, yəni bu Muradın dostu ilə 13 yaşında uşaq, sonra gəldi, Murad onu götürdü. Belə şeyləri demək doğru deyil, biz çünki bilmirik hələ. Siz indi iddia edirsiniz ki, o 4 uşaq Muradın deyil. Yox, onu biz deyə bilmərik, yalan nə deyim mən?
DNA test eləsinlər, var ki DNA testi. O uşaqlar Muradındır. Niyə babalıyorsunuz? Sizin evinizdə qızınız var. Yox, mən yenə deyirəm. Hər şeydir. Mən demirəm o Muradındır ya kimindir. Mən heç vaxt deyə bilmərəm, yəni göydə Allah var. Mən deyirəm ki, yəni mənim xəbərim yoxdur. Bugünkü gün mən görmüşəm ki, Muradın 4 uşağı var orada. Deyirlər ki, Muradın 4 uşağı var. Yəni bunu bu gün eşitmişik biz. Tələb eləyirsiniz ki, DNA test olsun. Yəni ki, inkar eləməsin. Necə? Mikrofonu yaxın tutun. İnkar eləməsinlər də, uşaqlar onlarındır. 4 tən uşaq o Muradındır. Əkrəm kişi, mənə deyin görüm, Muradı sonuncu dəfə nə vaxt görmüsünüz? Muradı bəlkə də biz 3 il, nə bilim valla, bəlkə də 4 il bundan öncə görmüşük. Yaxşı, bu qardaşınızın oğlu hardadır indi? İndi yəni bir indiyən qədər yəni biz bilirdik. Bunların yanında qalırdı. Bizdən yaxşı bunlar yaxşı bilər hardadır. Yəni bunlarda o yaşayırdı. Burada yaşamayır. Murad 4 ay əvvəl öz uşağını və bunları atıb gedibdi. Bəli, bəli, eşitmişəm. Eşitmişsiniz. Görürsüz, hər şeydən xəbəriniz var. Bəs hara gedib bu Murad? Yəni biz bunların hamısını televizorda gördük, eşitdik. Biz də yəni maraqlanırıq. Ay Əkrəm kişi, siz Muradın atası ilə doğmaca qardaşsınız mı? Bəli, doğma qardaşım oldum. Yəni sizin xeyriniz var, şəriniz var. Bu doğma qardaş, bu bilmirmi ki, qardaşının oğlunda nə bilim, nə problem var, evində nə, necə yəni mən bilmirəm, mən efirdən. Deməli, belə çıxır ki, sizə bütün məlumatları biz efirdən mi verdik? Bəli, bəli, biz elə efirdən gördük. Yəni gəlib gedmir, o Elə o qıza görə, o günaydı nədir, ona görə bizə gəlib gedmir. Biz deyirik ki, ondan sənə ailə olmur. Yaxşı, bu romanıdakı ata yurdu var Muradın. Orada heç kimsə yaşamır. Bu ailə hardadır? Harada yaşayır sizin qardaşınız? Yaxşı, Muradı qoyuram kənara. Qardaşınız ata rəhmətə gedib tutaq ki. Hə, ata rəhmətə gedib də Muradın atası. Bəli, bəli, rəhmətə gedib. Bəs onun həyat yoldaşı hardadır bunlar? Onun həyat yoldaşı şeydir, ayrılıb gedibdir. Əvvəlcədən ayrılıb gedib. Yəni, Muradın anası? Bəli, bəli. Şamama xanım? Bəli, Murad gəlib uşaq vaxtı qoyub gedibdir, yəni onları nənələri böyüdür. Ata nənələri? Bəli, bəli, ata nənələri böyüdübdür. Muradı, bunlar bu qızı tanıyandan bizə gəlib gedmir Murad. Həqiqətən, böyük bir faciədir, böyük bir faciədir. Saxlıyorlar da yəni. Qaldıqları yoxdur. İndi bu yaxşı, nənə həyatdadır mı? Bəli, nənə də həyatdadır, baba da həyatdadır, hamısı da həyatdadır. Həyatdadır, amma Murad yoxdur. Muradın Krasnodarda olması xəbərini aldıq. Siz necə eşitmişsinizmi bu barədə? Bəli, o gedir dayısı yaşayır Krasnodarda. Orada gedib bir ara işləyirdi. O qızlar bilməlidir. O qızlar özləri yaxşı bilirlər ki, o hara gedir, bilir. Onlar valla bizdən yaxşı bilirlər. Yəni görünəcək, 6-7 ildir onlar. Necə? Gedib gəlirdi arada. Amma niyə günəş bunları demirsiniz? Yəni, niyə görə mən deməliyəm? Niyə bunları siz demirsiniz? Arada gedib gəlirdi, amma 4 aydır mən onu görmürəm. Yəni ki, əlaqəsi də yoxdur bizlə. Əkrəm kişi, siz haradan xəbər tutdunuz ki, Murad artıq Krasnodardadır? Biz, yəni, dayısı zəng eləmişdi. Bir haradasa, bir, elə deyək də, 8 ay, 1 il bundan qabaq zəng eləmişdi ki, Murad buradadır, mənim yanımda işləyir, narahat olmayın. O vaxt biz bilmişik. Amma bu ailə deyir ki, 4 ay bundan əvvəl Murad burada olubdu və sonra da gedib, hə? 4 ay dedin də? Bəli, 4 ay bundan qabaq evə bazarlıq elədi, uşaqlarla görüşdü. Belə bir tər baxdı, bizə sonra da getdi, o gediş, o gedişdi. Nə tər bir tər baxdı? Nə bilim, sanki sonuncu dəfə də, bilmirəm. Sonuncu dəfə görüşən kimi? Bəli, bəli, ondan sonra getdi. Bax, ondan sonra nə zəngi var, nə gəlişi var, 4 aydır. Əkrəm kişi, indi məsələ belədir, 4 uşağın taleyindən söhbət gedir, biz istəyirik ki, bu ailəyə kömək edək, xəstəxanaya yerləşdirək. Amma 4 uşağın taliyi elə bir vəziyyətdədir ki, sizlərdən kömək istəyirik biz. Baxa bilərsinizmi bu uşaqlara? Biz necə kömək, bizdən nə kömək edə bilərik ki biz? Yəni bu uşaqlara siz sahib çıxın da. Biz valla necə sahib çıxa bilərik uşaqlara? Yaxşı, bu ailədə Muradın şəkili yoxdur. Sizdə necə Muradın şəkili varmı?
Yəqin ki, olar, olmamış olmaz. Var şəkli. Göndərin o şəkili, biz Murada axtaraq tapaq. Göndərərik. Siz niyə onun, o qızın anasına sual vermişsiniz ki, 7 il bundan qabaq bu uşaqlar bir-bir dünyaya gələndə siz niyə şərait yaratdınız ki, bugünkü gündə bu uşaqlar qaldı atasız, anasız? Mən özüm televizorda baxıram, onlar Xoşqədəm xanım, heç biri şeyi düz danışmırlar. Onun ana, nə eləyib, anası eləyibdir. İndi bugünkü gündə oturub ağlayıb, mənim qızım xəstədir, filandır, beymandır. Sənin qızın ildə bir dənə uşaq gətirəndə körpə uşaqdır. Hara baxırdı, indi bugünkü gün durubdur ki, adam axtarır ki, uşaq baxmağa. 13 yaşlı bir uşaq ana mı olacaqdır? Bəs, nə qədər böyük bir günahdır? Biz olaq dedik ki, olmaz. Bu şey olmaz, hökumət var, icaza yoxdur, iş düşür. Budur, odur, bizə qulaq açmadan, ona görə. 2010-cu ildə ailə məişət bağlı qanun qəbul olunubdur. Az yaşlı nə qəbul? Bəli, 13 yaşına erkən nikahlar xüsusi vurgulanır. ...etmək üçün razılığa gəlblər. Bir uşaq belə olub, ondan sonra da davamı gəlib. Düz deyirdi. Lab, yəni, bir uşaq bu... olmuş olsa yenə cinayət idi. Yenə, yox, yenə də gəlib yaşı çatmır. Yəni, onlar belə götürürək də həmin vaxtın maraqlardan irəli gələrək yaxşı, bir yerə gəlib. Yaxşı, Əkrəm, indi bu uşaqların taliyi necə olacaqdır? Vallahi, mən özüm kasıb oğlanam. Mənim də öz evlatlarım var, güclə baxıram. Mən necə yalandan deyim ki, mən baxaram, mən filankəs baxar, nənə, baba da qoca adam 65-70 yaşı var. Necə baxsın? Niyə soruşur uşaqların taliyi necə olar? Rayon icra hakimiyyətinin qəyyumluq himayəçilik komissiyası özü bilir də, artıq deməli bu ictimaiyyətləşib. Uşaqlara sahib çıxmalı yerləşdirməli də bir yandan. Yox, onunla bağlı müraciət eləmişik. Aha. Yəqin ki, sabahlarda bizim əməkdaşımız orada olacaqdır. Yəqin ki, buna yardım edəcək. Amma Şəfiqə xanım, doğmaları var. 2-3 ay sahib çıxa bilməyəcək bu doğmalar. Doğma olsaydı da doğma yanında olardı da. Doğma deyir, mən heç ora getmirəm. O doğmadır. Doğma deyil. Xəbəri yoxdur. Bir də Əkrəm kişi, bir sual verim. Muradın özündən başqa bacı qardaşı var mı? Bacısı var. Elvira. Elvina. Elvina. Elvina haradadır? O Qubadadır. O da Qubada. Ailəlidir mi? Ailə qurub orada yaşayır. Elvina da Qubadadır. Aydındır. Aydındır. Çox təşəkkür edirik. Mən bizim əməkdaşlardan xayiş edirəm ki, Muradın şəkilini alın. Çünki Muradı da axtarışa verəcək yəz tamaşaçılar. Hər halda sən deyirsən ki, sizinlə 4 ay əvvəl görüşərkən... Sanki sonuncu dəfə bu ailəyə gəlirdi, sanki sonuncu dəfə görüşürdüm. Siz deyirsiniz ki, bir neçə müddət öncə baş verdi. Amma Əkrəm kişi deyir ki, biz oğlumuzu gedib o evdən çəkib gətirərkən 13 yaşlı qızın yerlərdə süründüyünü gördü. Mən o ərəfələrdə mamakindən qalmırdım, ayrı qalırdım, kiraya. Amma anan da dedi ki, belə bir şey olmayıbdır, təzəlikcən olubdur, bir neçə müddət. Bundan əvvəl olub, 2013-də olub bundan əvvəl, Əmircanda. Belə o hadisə olub, amma bu başqa formasıdır, o bambaşqa formada idi. Necə, yəni o hansı formada idi, bu hansı formadadır? Yəni ki, bu daha təhlükəli çəm o. Təhlükəli deyəndə nəyi nəzərdə tutursan? Əlbəttə ki, formalar dəyişəcək, yəni getirəcə daha da ağırlaşacaq bu. Əlbəttə ki, həkimimiz burada oturub, tibbi ekspertimiz. Müalicə etməyəndə necə olacaq? Daha da ağır durumlara gələsin. Adicə bir başımız ağrıyır, səbəbini öyrənməsək, bugün bir dəfə gündə baş ağrıyırsa, əgər bu xəstəlik irəliyərsə, bütün günü başımız ağrıyacaq. Daha pis hallara gətirib çıxaracaq, uşağın barmağı yoxdur, sabah üçün uşağı öldürə bilər, yəni o bil. O durumda o ana o hərəkəti edə bilər. Sadəcə bir məsələ də var, bura daim günəş gəlib gedir. Hansı ki, Günəş bu məsələdən tam xəbərdar deyil. Ana niyə gəlmir? Yaxşı, qız özü gəlib çıxmır, başa düşdü. Uşaqları qoymaq. Yox, indi uşaqlara bir gün lazım olsa kimsə baxa da bilər. Mən belə başa düşürəm ki, bütün bu şeylərin arxasında duran ilə ananın özüdür. Ana özü qızının müalicəsində maraqlı deyil. Və məqsəd nədir, o da bilinmir. Çünki Günəş özü... Elnur müəllim, Günəş uşaqlara baxa bilər də, düz deyil. Əlbəttə baxa bilər. Yəni, Günəş bir-iki saatdə baxacaq. Bu uşaqları ora-bura yerləşdirməkdənsə, bəlkə biz sizə kömək edək.
Bu uşaqlara siz baxın. Günəşin özünün vəziyyəti yaxşıdır ki. Niyə Şəfqa xanım? Burada görürsən ürəyə getdi. Mənə isti gəlir, nə bilim nə, çıxır çölə ürəyə gedir. Kimsə qalacaq, bir yerdə baxarlar. Yəni burada ana bunları qabağa verir. Bir ananın məqsədi nədir? Mən başa düşürəm, amma heç bunun özü də baxa bilməz o uşaq. Yox, bunun da durumu bu qədər şey deyil, ürək açan deyil. Yəni də bu heç olmasa gəlir, oturur, danışır. Anası niyə efirə gəlmir? Mənim üçün maraqlıdır. Şahin, bir o anadan, ana niyə efirə gəlmir? Şahin, anadan soruşun, niyə efirə gəlmir? Uşaqlara görə, uşaqlara qoymayı. Ana uşaqlar bahanədir. Neçə nəfər baxır uşaqlara? Yəni ki, axşam onun tutmaları tutduğuna görə, ona görə də mama qoyub çıxa bilmir uşaqlara. Gündüz veriliş olur da, gündüz gəlsin. Bilirsiniz, Günəş, sən bunu şəxsivə aldırma, bu anadır. Yəni, burada ana nə bilim müqəddəsdir, ana əzizdir, ancaq 13 yaşında qızı verəndə, bacıbı ərə verəndə bir düşünəkdir. Bugün 4 dənə körpə uşaq var ortada. Bugün də ananın məqsədi nədir, bunu heç kim hələ bilmir. Çünki ya səni verir qabağa, qıza deyirsə müalicə deyir, onun müalicəsini istəmirəm, Günəş istəyirsə özü bilə. Yəni, bu da istifada olur. Yəni, burada nəsə var, Elnur Məli. Açılır bu studiyada gəlsin dərdin desin. Bu yaxında 3 nəfər uşağı yerləşdirdik. Yadınızdadır. Orada da az yaşlı qızının yanına demək, evə evlənmək üçün gətirmişdi oğlanı salmışdı qadın. Yadınızda gəlib, pal-paltar da alındı, verildi. Körpə uşaqlar idi, biri də uşağın fiziki qüsuru var idi. Yəni, unutdum onu, amma indi məsələ belədir ki, burada nəsə var. Nəsə var, çünki nələrsə gizlədilir burada. Ana niyə məhz iki qızı ancaq öndədir? Mən əvvəl işləyirdim, indi işləmirəm. Hər halda bizim araşdırmalarımız gedir və davam edəcəkdir. O kameralarda isə nələr var? Gecə nələr baş verdi? Saat 6-da hansı görüntüləri qeydə aldı o kamera? Biz ailənin icazəsi ilə ora kamera yerləşdirdik. Əziz tamaşaçılar, görüntülər dəhşətli idi. Günəşin evində quraşdırılan kameralara düşən o görüntülər hər kəsi dəhşətə gətirəcək. Kamerada nəsə var? Az sonra sən axtarıram da. Biz indi Muradın axtarışına çıxırıq. Bütün gerçəkləri bizə Murad söyləyəcəkdir. Hər halda Muradın ailəsi deyir ki, o 4 uşaq Muraddan deyil. Xoşqədəm xanım, fikir verin, orada o qara zolaq var, orada pərdə vurulub. O pərdəndə belə bir necə, bir mistik bir don geyindirmək istəyirlər. Qara vurma, indi başa düşdümə, deyərsən ki, onu tapdım, onu vurdum. Yuxarıya vur, aşağıya vurma. Bunlar hər bir şeyə bir don geyindir. Bir plan. İstəyirsiniz ki, deyirlər ki, bizim işimiz Yaşar müəllimin tərəfinə. Orada ruh, belə bir necə, çox belə mistik bir don geyindirmək istəyirlər. O qaranın arxasında nə bilim, nəsə var. Bu qədər də yoxdur. Gediblər, yandırıblar, eləyiblər, bir şeylər eləyiblər, danışırdı. Soruşun, gediblər hansı mollanın yanına, deyir kim falçının yanına əlimizi, zadımızı yandırdı. Bunlar başqa işlərinin yanına gedirlər. Qorxuluğun götürmək üçün. Nəysə, Muradı da, indi onun şəkilini gətirin, Muradı axtarışa verəcəyik. Murad hardadır və 4 uşağın taleyi necə olacaq, əziz tamaşaçılar? Məsələ artıq tamam fərqli bir istiqamətə yönəlir. 4 uşağın taleyi, bu uşaqların heç bir sənədi yoxdur, heç bir şey yoxdur yəni. Bu uşaqları sabah biz yerləşdirəcək, amma kimdir ata? Murad mı? İtkinlərimizin axtarışına Leyla da, əslində mən istəyirəm Leylanı dəvət edeyim. Biz Muradı axtarırıq, Leyla da onu zamanında qoyub qaçan atanı axtarır. Gəl, Leyla, gəl studiyaya. İllər öncə Azərbaycanda nişanlanır və sonra gedir gəzməyə. Azərbaycandan çıxır, gedir, gəzir, əziz tamaşaçılar. Gəzir, gəzir, gəzir. Nişanlısına xəyanət eləyir. Xəyanət nə olur sonra? 41 ildən sonra dünya gözəli Leyla gəlir, deyir ki, ata, gəlmişəm, hacı.
Hacı, gelmişim. Mən bilirəm ki... Mən üstümə düşmüşsün. Mən sırf elmi cəhətdən yanaşıram dini məsələlərə. Yəni, o şeylər məndidir, o mis qəzat edir. Yox, Hacın Hüseniyə, mən Hacını çox sevirəm. Mən sevinirəm də ki... Atarı haqqıdır, mən nə deyə bilərəm? Hacı hər zaman burada çox gözəl çıxışlarıyla bizim ruhumuzu oxşuyur. Şəxsən bizim ailəmizin, mən inanıram ki, elə televiziya tamaşaçılarında, amma bizim ailəmizin ən sevimlisidir. Mənim atam mənə deyir ki, xaiş edirəm, həmişə Yaşar müəllimə imkan yarat, qoy o dini söhbətlərini etsin, qoy insanlar bilsin ki, bizim Quranımızda, müqəddəs Quranımızda nələr yazılır, nələr günahdır, nələr olmaz. Ona görə mən həmişə dönürəm istər-istəməz, deyirəm ki, ay Yaşar müəllim, nişanlısını qoyub burada gedib Rusiyada. Oralarda yəni. Düz yərək etirəmiyib, yəni o nəyə ki din dinimizə... Ümumiyyətlə, xəyanət bağışlanılandı mı? Yox, o nəyə ki dinimizə görə, bizim adət ənəmimizdən də uyğun deyil o ki, misal üçün... Yox, kişilərin xəyanəti bağışlanılır yoxsa yox? Bağışlanılır deyəndə, yəni kimdənsə şəxsi olan insan arasında bağışlayar, bağışlamaz, onların öz haqqıdır. Amma Allahla öz arasında insan haqqına mən girə bilmərəm, qul haqqına deyim ki, Allah səni bağışlamayacaq, mən kiməm? Yəni, insanla insan arasında olan şəxsi məsələləri bağışlayar, bağışlamaz. O insan, amma Allahla qul arasında mən girə bilmərəm. Amma Leyla belə bağışlamaram dedi. Amma Leyla belə dedi ki, mən bağışlamazdım öz həyat yoldaşımı ki, nişanlı ola ola gedəsən, sən orada bir qadınla tanış olasan, ondan uşağın dünyaya gələ və sonra 7 ildən sonra gedəsən, ora təkrar o qızı görəsən. Onun haqqıdır, bağışlamasın. Gəzirəsən, nə bilim, nə? İndi o qadın nələr yaşayır, bilirsiniz mi? Dəhşətli bir şeydir. Buradakı mən deyirəm. Bəli, buradakı nələr yaşayır. Çox dəhşətli bir şey. Çünki, yəni, bilirsiniz, danışmaq çox asandı, əziz tamaşaçılar. Məsləhət verməkdə, fikir irəli sürməkdə çox asandı. Amma bir anlıq, gəlin, burada müzakirə olunan məsələlər ki var, talilər ki var. Orada bir anlıq dayanaq və özümüzü təsəvvür edək Leylanın və ya Leylanın qarşı tərəfinin yerində. Çox dəhşətlidir. Və xəyanət bir qadın üçün, mən qadın olaraq deyirəm ki, dostluqda da, ailə həyatında da, ailə münasibətlərində də ən dəhşətli şey xəyanətdir. Allahım, kimsəyə yaşatmasın. Elə kəsə bir də inanmaq lazım deyil, çünki bir dəfə xəyanət eləyibsə, eləyəcək. O, heç o mən eləyəm, Şəfqə xanım. Özünüz bilirsiniz ki, mən nə xəyanət, xəyanət həyatda etməm, ölərəm etməm, mənə də xəyanət edən, dost və nə kim olur olsun, bağışlamaram və bir daha o insanla üz-üzə gəlmərəm. Düz deyilirsiniz. Gəlmərəm, üz-üzə. Leyla, sənə səbir diləyirəm. Öncə bunu deyəcəm sənə. Leylanın sücretini izləyəcəyik, amma Şahin, biz itkinlərimizlə bağlı bir məlumatları keçək. Çünki dünyanın müxtəlif ölkələrində bizi izləyən tamaşaçılar var. Bugün hər 5-ci gündə istəyirəm ki, sən axtaranın daimi tamaşaçıları, öz yaxınlarını axtaranlar 5-ci gün studiyada olsunlar. Niyə? Çünki mən daha çox həmən günü axtarışlara önəm verəcəyəm. Xahiş edirik ki, 5-ci günlər bütün sən yaxınlarını axtaranlar gəlsinlər. Və axtarılanlara başlayaq. Abdullah Verşən, Ruşanoğlu axtarılır Bakıda. Azərbaycanda itkin düşüb dəyəz tamaşaçılar. Həsənli Çinarə, Cəlil qızı axtarılır və araşdırmalarımız gedir. Hal-hazırda Lənkəranda Hümbətov Vüqar Cənnətoğlu 2 il öncə Ağcabədidən yoxa çıxıbdı. Araşdırmalarımız davam edir. Rusiyada axtarılır Muradov Həsən Tahiroğlu 2000-ci il Ufada itkin düşüb. Qəmbərov Firdovsi Rafiqoğlu Türkiyədə 2016-cı ildə itkin düşüb İstanbulda. Daha doğrusu, gedib ora Səbinə ya itkin düşdü, ya əlaqələr kəsirini, eyni. Orada da elə o şəkildə gedib itkin düşüb. Rəsulov Araz Qismətoğlu 2016-cı ildə Azərbaycanda itkin düşüb. Poladov Gündüz Hümbətoğlu Rusiyada 1993-cü ildə itkin düşüb. Allahverdiyə Firuz İsaxoğlu Rusiyada 2002-ci ildə itkin düşüb. Mustafayev Elman Teymuroğlu Rusiyada 92-ci ildən xəbər yoxdur. Tahirov İlqar Söhrəboğlu Rusiyada axtarılır. Rusiyada bizi izləyənlər 2003-cü ildən
yoxa çıxıbdı. Qocayev Vidadi Zeynaloğlu Rusiyada 1982-ci ildə Perm şəhərinə gedir və geri dönmür. Tamaşaçıların içərisində yaxınlarını axtaranlar var. Dediyim kimi, hər 5-ci gün sizləri sən axtarır, amma daimi tamaşaçıları ki var idi. Öz yaxınlarını axtarırdı, onların hər birini burada istəyirəm. Çünki bizim könüllü üzvlərimiz də hər zaman bizə deyir ki, biz istəyirik ki, həftənin bir günü məhz sən axtarıramın tamaşaçıları olsun studiyada. Salmana Varayla axtarıram Natellanı, bacım Natella 1993-cü ildə ağdan nişanlıdan sonra xəbərimiz olmayıbdır. Daneskidə oxuyurdu, universitetdə. Bəli, axtarış gedir, mənə bizim əməkdaşımız deyir. Natella Daneskidə, onun sonra kiminləsə ailə qurub, nə belə bir şeylər var idi, bəli. Həştərxana gedir və ondan sonra heç bir xəbər yoxdur. Bəhdudiyeva Ceyran Səməd qızı. Bəhdudiyeva Ceyran Səməd qızı. Harada itkin düşüb? Marıda. Marıda itkin düşüb və qardaş öz bacısını Türkmənistana verib. Bəli. Və qarşılığında pul alıb. Bəli. Və bu xanım bizə bir ünvan gətirdi ki, bacım həmən ünvandadır, amma tamaşaçılar orada elə bir... Yoldaşı da orada yaşayıb. 13-14-cü ildə əlaqəm olub. O ünvanda elə bir insan yaşamır, amma araşdırmalar gedir, araşdırmalar gedir. Dəhşətli talihlər var, dəhşətli həyat hekayələri var. Mən sadəcə, yəni, üzülürəm. Sadəcə üzülürəm bu həyat hekayələrini izlədikcə, dinlədikcə. Mən Aslanova Abdə Mahmud qızı axtarıram, qardaşım Fəttahova Adil Mahmud oğlunu. 2002-ci ildə Novosibirdən, axırıncı zənci noyabr ayının axırında olub. Nə dedi? Dedi, haradayam, nədir? Balaca bacımlə danışıb, dedi ki, sənətlərim düzgün deyil, yaxın zamanda düzəldib gələcəm. Ondan sonra heç bir xəbəri yox. Ailəsi, uşaqları varmı? İki oğlu var, hal-hazırda əsgərlik eləyib, gəlib. Vaxtsız atamız, anamızı itirmişik, biz bir-birimizi böyütmüşük. Hal-hazırda onu böyüdən böyük qardaşım var. Qardaş, eşidirsənsə, gəl. Hax, o səni saxladı, böyütdün. Nə üçün belə elədin? Xahiş eləyirəm səndən, heç olmasa son nəfəsimizə bir yerini bildir. Sağsansa, varsansa. Axtarıram, babam Sadıqov Yunus Əlioğlunu. 2014-ün noyabrın 13-ü evdən çıxıb, evə gəlməyibdir. Psixoloji durumu, hər hansı bir xəstəliyi? Psixoloji durumu, bəli, hərdən belə yaddaşı zadı zəifləməsi var idi, bir də su durğası var idi, olurdu. Anam gəlib gedirdi bura, indi anam rayonda olduğu üçün, xəstə olduğu üçün mən gəlmişəm. Adın, soyadın deyək, Sadıqov Yunis Əlioğlu. Neçənci ildə? 2014-cü il noyabrında evdən çıxıb və geri dönməyib də əziz tamaşaçılar. Şəkili görürsünüz, tanıyanlar, bilənlər varsa bizimlə əlaqə saxlasınlar. Araşdırmanız gedir sizin, araşdırmanız gedir Səbinə. Sizə yaxınlaşan kimi mənə deyir. Bir saniyə, sizin də araşdırmanız gedir. Sadəcə həftənin bütün günü işdə olduğuma görə mən gedə bilmirəm. Amma Minvoda özüm gedəcəyəm. Elə bilməyin ki, bu məsələni dayandırmışıq. Əhədə, Vaqif əskər oğlu 81-də Azərbaycanda pazara çıxıb. Yox deyil. İtkindi, üç uşağı, körpə 32 yaşından mən onları saxlamışam. İndi nə və gəlsin? Özü heç olmasa bizə fərqi yoxdur, ya ölüsü, ya qalısı. Adın, soyadın bir də təkrar edin. Əskər Əhədov, Vaqif Əskər oğlu. Aydındır. Daxtaram, oğlum Qəmbərov, Firdov Sirafıq oğlum. 2016-da gedib. Hara gedib? Türkiyə, İstanbul'a. Səbinə, axtarışımız gedirmi? Nə xəbərlər var? Verilibdir, hə? Axtarış gedir, amma təəssüf ki, hələ heç bir məlumat yoxdur. Nəyə getmişdi Türkiyəyə? İşləməyə getmişdi. Əlaqədə saxlayırdı sizi? Saxlayırdı, əlaqə saxlayırdı. Martdan danışmışam, martdan sonra əlaqə kəsilib. 2007 martına canlanmışam. Deyən, mən səhv dedim. Firdovsi ilə bağlı nəsə bizim araşdırmamız yekunlaşır Səbinə. Xəbərlər almışıq, araşdırma gedir, amma xəbər almışıq.
Elbrus, Elbrus bu xanımı, yəni əyləşin, əyləşin. Çəkiliş olsun da onda. Ya da ki, gələn həftə oğlunuzun axtarışı ilə bağlı inşallah ki, Allah nəsib edərsə Türkiyəyə gedəcəyim. Deməli, harada biz qalmışdıq və Leyla. Leyla, amma adın Yelena-dır. Niyə Yelena? Axı, atan sənə bir ad qoymuşdu. Niyə dəyişib Yelena etdiniz? Kim dəyişdi adınızı? Yasamal. Özünüz dəyişdiniz. Leyla deyir ki, mən özüm dəyişdim. Niyə dəyişdin? Səbəb nə idi? O ataya nifrətmi? Yoxsa? Нет. Тут причина не в отце. Не? Hə, atasında deyilmiş səbəb, amma sualıma cavab ala bilmirəm ki, səbəb nə idi o zaman ki, siz adınızı dəyişdiniz? Ну, это было моё решение. Yəni, suala cavab vermək istəmir, normal yəni. Mənim qərarım idi, atama görə deyildi. Konkret səbəbi bildirmir ki, nə üçün o qərar verdi, Leyla adı xoşuna gəlmədi mi onun ki, adı Yelena oldu? Çox maraqlıdır. Gəlin, dinləyək. 41 il öncəyə dönəcəyik Leylanın dili ilə. Leyla 41 il öncəni anası ona necə danışıbsa, o şəkildə bizə danışdı. Amma bu 41 ildə əvvəl Azərbaycanda nə baş veribdi? Onun atası nələr edib, nələr olub, bu artıq başqa bir araşdırmadır. Amma gəlin 41 il öncəni Leylanın gözü ilə, anasının danışdığı kimi Leylanın dilindən eşidək. Adım Elenadır. Atam Namazov Cahangir Əlioğlunu axtarıram. O, anamla 1970-ci ildə Özbəkistanın Daşkənd şəhərində tanış olub. Onlar hər ikisi tekstil fabrikində işləyiblər. 1974-cü ildə atamla anam ailə qurublar. 76-cı ildə isə mən dünyaya gəlmişəm. Doğrudur, o günləri xatırlamıram. Amma anamın söylədiklərinə görə 2 yaşım olarkən atamla anam ayrılıb. 3 il sonra anam ikinci dəfə ailə qurub. İlk dəfə atamı 7 yaşımda gördüm. O günü heç vaxt unutmaram. Anamla bir kişi gəldi bizə və anam mənə onun atam olduğunu söylədi. Məndə ona qarşı çox qəribə hisslər yarandı. Elə bildim ki, onu illərdir tanıyıram. Atam çox mülayim insan idi. O mənə heç vaxt görmədiyim nəvazişi göstərdi. Adımı o qədər həzin tələffüz edirdi, o qədər gözəl Elena deyirdi ki, inanın ki, adımı heç vaxt heç kəs o cür çağırmayıb. Həmin gün atamla parka getdim. O gün atam mənim bütün istəklərimi yerinə yetirdi. Ömrüm boyunca unutmayacağım bir gün yaşatdı mənə. Bu, mənim onunla son görüşüm oldu. Daşkənddə baş verən hadisələrlə əlaqədar biz də evimizi satıb Rusiyaya köçdük. Beləliklə də atamla bütün əlaqələrim kəsildi. Amma heç vaxt onu unutmadım. Elə gecələr oldu ki, onun üçün ağladım. Elə gecələr də oldu ki, içimdən qışqırıb fəryad etdim. Axı, mənim günahım nə idi ki, bütün bunları yaşayırdım. Sonra böyüdüm, ailədə qurdum, lakin atamı heç vaxt unutmadım. Və bir gün 2001-ci ildə evdən atamın məktublarını tapdım. Dəhşət idi. Deməli, atam məni unutmamışdı. O mənə məktub yazırmış. Sadəcə anam gizlədib. Özümdə cəsarət toplayıb o ünvana məktub yazdım. Məktuba cavab gələndə isə necə sevindiyimi ifadə etmək üçün söz belə tapa bilmirəm. Məktubda atam mənə mütləq görüşəcəyimizi deyirdi. Lakin bu sevincim uzun sürmədi. Qısa bir müddətdən sonra atamdan ikinci məktubu aldım. Dəhşətə gəlmişdim. İlk məktubda görüşmək istədiyini yazsa da, ikinci məktubda tam əksini, bir daha onu axtarmamağı yazırdı. Bəli, mən pis olmuşdum. Axı, mən nə etdim? Niyə atam məndən imtina etsin? Bu suallar məni çox narahat edirdi. Ancaq içimdən bir səs deyirdi ki, bu məktubu sənin atan yazmayıb. Bəlkə də mən bu hisslərlə özümə təsəlli verirdim. Bilmirəm. Sonra həyat yoldaşımla başqa şəhərə köçdük. Bütün əlaqələrimiz yenidən itdi.
Yenə də içimdən bir səs mənə rahatlıq vermirdi. O səs mənə, sən atanı axtarıb tapmalısan deyirdi. Və mən onu yenidən axtarmaq qərarına gəldim. Sizin verilişə müraciət etməyimi isə işlədiyim hərbi hissədə xidmət eləyən bir azərbaycanlı əskər məsləhət gördü. Beləcə, bir də gözümü açdım ki, artıq Azərbaycandayam. Atamın vətənində olmaq, onun gəzdiyi şəhərdə gəzmək, udduğu havadan udmaq bilirsiniz nə qədər böyük xoşbəxtlikdir. Düzdür, bəlkə atam yenə də məndən imtina eləyəcək. Ancaq etsə belə, mən övladlıq borcumu yerinə yetirməli idim. Kaş ki, atam həyatda olsun. Ümid eləyirəm ki, atam sağ-salamatdır və məndən imtina etməyəcək, görüşümə gələcək. Atamdan heç nə istəmirəm. Bir tək onu qucaqlayıb, başımı sinəsinə qoymaq istəyərdim. Və demək istəyərdim ki, ata, mən səni çox istəyirəm. Mən daha sənə Leyla deməyəcəm, elə Yelena deyəcəm. Niyə? Çünki mən istəyirdim o sözü sizin ağzınızdan alam, amma araşdırmamız var deyə mən məcbur olub deyirəm. Deməli, burada geri dönür Cahangir, toy olur, qızı dünyaya gəlir, adını Leyla qoyur. Yelena'nın anasına məktub yazır ki, Larisa, mənim bir qızım oldu, onun da adını Leyla qoydum. Yelena da deyir ki, çox gözəl. Qoy o Leylanın adını daşısın. Mənim də qızım Yelena olacaq. Leylanın adını dəyişir, Yelena qoyur. O qadın da bilirmiş ki, bu kişinin orada qızı var, adı Leyladır. Bilərəkdən, məqsədli şəkildə o qızın adını Leyla qoyur. Buradakı qadın. Amma illərlə qəlbində gizlədib Şəfiqə xanım. Yox, məsələ ondadır, bəlkə elə o kişi doğrudan özü yazmayıb o məktubu ki. Və adını əslində yeganə qoymaq istəyiblər. Qızın adını yeganə qoymaq istəyiblər. Hətta yazılıb da, amma qadın bu qızın adı yeganə yox, Leyla olacaq deyib. Artıq oradakı qızdan xəbəri var idi da onun. Qadın onu eşidib, amma həyat yoldaşı boynuna almayıbdır. İllərlə bir gün o Leyla çıxacaq. Çünki niyə? Bu qadının, Larisanın yazdığı məktub keçir nişanlının əlinə. Deməli, bilir də. Amma o qadın hər zaman gizləyir bu xəbəri. Sadəcə olaraq üstünü açmır ki, aradakı pərdə pozulmasın. Görün, necə deyəmək, əsl Azərbaycan qadında dözürük də biz hər şeyə. Üstün açmır, davı eləmir, söz-söhbət istəmir olsun. Və Zəkiyə xanım kimi neçə qadınlarımız var ki, bu bax həyat yoldaşlarının bu cür xəyanətlərini bilib, amma ailəsi üçün, övladları üçün həqiqətən də böyük mücadilə verirlər. Amma belə şey demək lazımdır Xoşqədəm xanım. Əgər doğrudan belə bir şey varsa, demək daha məqsədə uyğundur, nəinki onu saxlamaq. Mən başa düşmədim Elnur müəllim. Burada bundan nişanlanır. Sonra çıxır gedir, xəyanət edir, onunla orada evlənir, özə nigahla. Sonra gəlsin arvadına desin, bağışla məni. Ay, Zəkiyə xanım, mən səni nişanlı ola-ola burada qoydum, getdim gəzməyə, amma orada başqasını aldım. Hansı qadın onu getdi? Getdi oppalara və sonra gəldi. Etdiyi doğru bir hərəkət deyil, düz hərəkət deyil. Ancaq ki, o bilirdi ki, belə bir hal baş Elnur müəllim, keçən yay səhv eləmirəmsə, keçən yaydı. Ya keçən sezon siz də Ukraynaya getmişsə. Nə deyirsən, indi orada... Ukraynaya gedəndə nə olacaq? Elnur müəllim, siz mənlə dost olun, çünki mən onun üçün aracaq 3-5 ildən sonra. Deyirəm ki, görəsən, bəzi kişilər var, mənə necə nifrət edir. Bəzən mən baxıram, mənə o... Hətta bəzən o sevməyənlər, bəzi dündür hamıya aid deyil, sevməyən kişiləri görəndə deyirəm, 100% bunların haradasa nə isə var ki, bunlar xoş qədəmə qarşı bu cür münasibətdir. Ya, söhbət insan faktorundan qeydir. Lab belə götürək, o deyəsə o adamlar pis baxırlar. Varsa belə, əgər olubsa belə bir hadisə,
Boynunu almaq olsunlar, lazımdır. Boynunu ne danışırsınız? Arvadın ürəyini orada zədələyəcək. Necə o insanla bir yerdə yaşamaq arvada, olar. Anadır, yaxşı ki, hələ bilməyib, şübhələnib. Onunla yaşayıb. Əgər o bilsə ki, o orada da arvad saxlayır, burada da arvad. Elə bu, burada yaşayan qadına o bəyəmləri hörmətsizlik deyil. Əlbəttə, onun qürurunu sındırmaq deyil. Birbaşa xəyanətdir, Şəfiqə xanım. Birbaşa xəyanətdir, hansı hörmətsizlikdən danışırsınız? Elə deyil mi, hacı? Bir əldə iki qadına. Bu məsələdə mən Elnur mənim dediyini dəstəkləyirəm, nəyə görə? Yəni, hansısa bu səhv eləyib. Bunu heç kimsə bəraət qazandırmır ki, bu düz hərəkət edib. Ama gizlədəndə neçə illər sonra uşaqlar çıxır ortaya, onda da problemlər olur, onun uşağını axtarır. Bir gəlsin 4-5 dəfə evlənsin, yox, on, yox, sonra gəlsin yox, desin bax, ki, demədim, filan yerdə filan arba saxlayıram, filan yerdə filan filan yerdə. Yox, biz elə demədik. Belə çıxır da. Elə demədik. Gəlin belə danışaq, bir ömür şübhə ilə yaşamaqdansa, bir dəfə həqiqət edin. Ay, Elnur bəy, bəxtiyar mənim, necə? Nişanlı olarkən deyə bilərdi, evli deyildilər ki. Onu da düz deyirdi. Nişanlı olarkən deyə bilərdi. Qız istəyərdi, qalardı ondan, olmazdı, ayrılardı. Bu qızdan sonra çıxıb gedib, ora. Bu deyir, o vaxtı nişanlı olub, düz yəni. Elə olmayıb, elə deyil mi? Nişanlı olanda olar, səhv eləmək. Demirəm, olar. Biz heç bilmiriz. Heç bilmiriz, bərək qazandırmaz. Amma yəni nişanlı olarkən rahatlıqdan deyə bilər ağzından deyirik. Bir dəqiqə, yalnız kişilər. Bir dəqiqə, özünüzü müdafiə sad eləməyəm. Xeyr, elə şey yoxdur. İnsan evlənirsə təmiz ailə qurmalıdır. Saf ailə qurmalıdır. Kim deyir onun əksini? Elə şey olmaz. Bu gestin orada biri ilə evlənsin, burada biri ilə evlənsin. Biz demirik ki, eləsin onu. Bilə-bilə, şübhələnir. Ayşə xanım, biz demirik ki, onu gedib eləsin. Evdəki indi gedərsin və evdə yaşın olmaz. O da kişinin üzərində düşür ki, nişanlı Bəxtiyar müəllimin dediyində həqiqət var. Həqiqətən də, əgər sən bilirdin ki, sənin nişanlın sənə xəyanət etdi, o bir dəfə xəyanət edibsə, ikinci dəfə də eləyəcəkdi. Anında nişanı geri qaytaracaqdım. Vəssalam. Amma 41 il öncə nişanı geri qaytarmaq da o cəsarət olmazdı, tələb edir. Hiç çıxırdı. Artıq deməli, bu qız kimdənsə deməli, söhbət eləmişdi. Yo, doktorumun dediyi yəni, həqiqət də var ki, bu nişanlı vaxtı olub da ailə qurandan sonra olmur ki, ona qədər olub da. Var. Onsuz da deməli, bunu seçmişdə, bu qızı seçmişdə. Gəlin belə eləyək. Çox maraqlıdır. Şəfiqə xanım, Zəkiyə xanımın yerinə siz olsanız, o kişini buraxarsınız mı gəlsin studiyaya? İcazə verərsiniz mi? Buraxarsınız, yox, o kişiyə deyirəm, ged işini də alacaq. Yox, gəlsin qızla görüşsün. Yox, ümumiyyətlə, deyərəm elə bir dəfəlik get, xoş getdin. Vay, vay, yazıq Şəfiqə xanım, siz məhv eləyərdiniz kişini. Mən öz qürurumu, məhkəmiyə verərdi. Qürurumu hər şeydən üstün tutardım, qadınlıq qürurumu. Valla, mən auditoriyadakı qadınlara müraciət edirəm. Siz Zəkiyə xanımın yerinə olsaydınız, 41 ildən sonra günahı qarşısına çıxan bir kişinin studiyaya gəlib qızı ilə görüşməsinə icazə verərdiniz mi? Heç vaxt. Kim, gəlin belə eləyək, kim icazə verər, dəlin qaldısın? Siz kişisiniz, siz yo, siz əlinizi salın, mən qadınlara müraciət edirəm. Heç vaxt, yo, o qadın ayrıdır, xahiş edirəm, gəlin, qadınlar xəyanət etməməlidir, bu bir mənalıdır. Bu bir mənalıdır, qadın kişisinə acıq eləyib xəyanət etməməlidir, biz Azərbaycanlıyıq. Bizim öz adət-ənənələrimiz var, bizim tərbiyəmiz var, milli mentalitetimiz var. Xahiş edirəm, kişi ilə qadını eyniləşdirməyək. Bu belə. Qadınlara xahiş edirəm. İcazə verərdiniz mi? Əl qaldırsın ya? Verərdisə. Yerdə evlənsin. Nə təfot var olar? Yox, Şəfqə xanım, elə deyilmək. Onlarda sevgi yoxdur, heç nə yoxdur. Sorunu daşımırlar yəni. Yəni, yox, elə deməyək Şəfqə xanım, burada... İki hissəyə bölünür. Bəzi qadınlar da deyir ki, yox, mən icazə verməzdim. Amma mən icazə verərdim, Şəfiqə xanım. Niyə icazə verərdim, deyim sizə? Siz verərdiniz icazə. Niyə icazə verərdim? Niyə danışırsınız siz? Mən inanmıram. Yox, mən deyim də niyə? Əgər nişanlı vaxtı mənim bildiyim halda, mənim sevdiyim insan gedib başqa bir insanla münasibət qurmuşdursa, mən özümdə cəsarət toplayardım. Nə qədər sevsəm də sevgimi gömərdim, ayrılardım. Ayrılmamışam, həyatımla barışmışamsa, bugün də Leyla ilə barışardım. Özüm də həyat yoldaşımla birlikdə, övladlarımla birlikdə gələrdim bu studiyaya, deyərdim Leyla, xoş gəlmişsən. Biz onun hərəkətinə haqq qazandırmırıq, indi olan şeydir, həyatdır. Amma hər halda, əgər mən bütün bu olacaqları dedim, Leyla, inanırsan mı ki, sənə o məktub ki gəlib ki, daha mənə axtarma, o ata sənin üçün bu studiyaya gələcəkmi?
хочется, что пришел. İstəyirsən ki gəlsin, istəyirəm ki gəlsin. Gəlməzsə Leylanın həyatında nələr dəyişəcək? Konkret cavabını istəyirəm. Конечно, для меня это больно, тяжело, но буду жить дальше. Я говорю, будет тяжело, больно, что не встречу в этой жизни отца. Но буду жить дальше. Təbii ki, ağır olacaq, təbii ki, Leyla üçün çətin olacaq, amma doğru deyir, davam edəcək yaşamağına. Nə etsin? Xəbərim var Leyla sənə. Ah, Leyla, ah, Leyla, ah, Leyla. Bilmirəm, Elena deyim, yoxsa Leyla deyim? Leyla deyim, hə? Bəli. O, Şəfiqə xanım, vay, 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 vay. Nə, vay, vay. Də eşq deməkdir. Hacı elə də ərəbcədən tərcümə edir. Leyla, Səbinə, xahiş edirəm o tərcümə et. Tərcümə et, hə. Leyla sözünün mənası eşq deməkdir, məhəbbət deməkdir. Ona görə də Leyla məhəbbət doludur, eşq doludur, gözlər, üz. Çox gözəl, nurani bir sifəti var. Və dünən bizim tamaşaçılarımızın hər birini göz yaşına boğan bir tali də vardı. 20 günlük körpənin ana atasını itirməsi hal-hazırda baba himayəsində olub və məhkəmələr hər iki tərəf arasında uşaq kimdə qalacaq deyə. Gəlin bura, qızı ilə siz gəlin, atanı mən dəvət edirəm, Əsəd kişi. Buyurun studiyaya. Mən qarşı tərəfi dəvət etmişdim, çünki qarşı tərəfi də dinləmək yerinə düşürdü. Xatırlatmamız varmı Şahin? Xatırlatmanı izləyək. Neçə ildir uşağa baxırsınız? Bir il üç aydır. Bir il üç ay. Bir il üç ayda qarşı tərəfdən kimsə yardım etdi mi sizə? Biz əslində bir il üç ay ərzində İnara adlı xalası var, xaricdə yaşayır. Xaricdən gəlmişdi, uşağı yoxlamaq məqsədiyinə bizə gəlib. Bir il nə qədər baxmışsınız? Üç ay. O müddət ərzində uşağı sizdən almaq üçün müraciət eləyiblər bir yana? Eləyiblər. Məhkəməyə? Eləyiblər. Məhkəməyə eləyiblər bir il, üç ay ərzində? Eləyiblər. İlk gündən gedir bu mübarizə? Mübarizə ilk gündən. Bəs qəyyum himayəçilik kimi xeyr nərədir? Uşağın gəlib mənzil məişət şəraitimi də yoxlayıb, maddi təminatı da yoxlayıb. Kimə rəy verib, kimin xeyrinə? Uşağın mənim ailəmdə qalmasının mümkünlüyü barədə rəy məhkəmiyə, Sabırova Rəy Məhkəməsində təqdim edib. Bilirsiniz, mən... Şəfiqə xanım, bu məsələdə xahiş edirəm, bu məsələdə bu şəxslərin vəkili olaraq Şəfiqə Nağıyeva. Xoş qədəm xanım. Mən xahiş edirəm. Çünki mən həqiqətən bu taliyyəni izlədim, az çox da məlumatım oldu, mən şok keçirirəm. Ana və ata dünyasını dəyişir, körpə, 20 günlük uşaq həyatda qalır. Oğlum və gəlinim avtomobil qəzasında dünyasını dəyişir. Yəni, bilmirəm, məhkəmə hələ ki, yəni Şəfqə xan dünən apeliyyasiya məhkəməsinin qərarı gəlibdir, qətnamə gəlibdir. Neçə ay müddətinə müraciət edə bilərlər? Qətnamə alınan gündən iki ay müddətində ali məhkəməyə müraciət edə bilərlər. Amma yenə də qeyd edirəm, mən tamaşaçılar, burada çox ciddi məsələlər var. Biz araşdırırıq bu məsələni, ona görə... Bugün indi kim istəsə öz fikrini deyə bilər, amma araşdırılır. Burada bəzi məqamlar var. Yəni, istənilən halda incimirsiniz, sizə də deyəcəm bu sözü. Hər kəsin öz marağı var. Hər iki tərəfin ayrı-ayrılıqda öz maraqları var. Mən incidən bir şeydir. Xahiş edirəm hər kəsə. Nə inirsiniz eləyin, nə maraqlarınız varsa,
olsun, sizə qalsın. Amma uşaqları o maraqlarınızın qurbanı etməyin. Baxın Leylaya. 41 ildən sonra, bəli, Leyla ailəlidir, Leylanın hər şeyi var, Leylanın o ataya ehtiyacı yoxdur. Amma Leylanın yaşadıqlarına baxın. Nədir 41 ildə keçdi, Elnur müəllim? O, onsuz da yaşadığını yaşayıb, bayaq da qeyd olundu. O, heç nə istəmir. Düşünmürəm atasından bir şey istəyən. Sadəcə görsün və bu həyatdan sonraki mərhələni bilsin ki, atam var və həyatın davam eləsin. Bu məsələlərdə də biz məsələnin mahiyyətinə gedəndə, əgər münasibətlər yaxşı olarsa, bir uşağa baxmaqdan söhbət gedirsə, tərəflər bir yerə gələ bilər. İnsan eqosu həmişə hər şeyi özünün kiləşdirmək istəyir. Hər iki tərəf itirib də. Hər iki tərəf də itirib də. Bir nəfər qız tərəf qızını itirib, oğlan tərəf oğlanı itirib, hər iki tərəfin bir yadigarı var. Amma baba istəmir axı heç nə. Baba deyir, mən ancaq uşağı istəyirəm. Amma onlar gediblər, açarı dəyişiblər, qapıya qıfıl salıblar, iniblər, evə giriblər. Babaya onlar heç biri lazım deyil. Münasibət pozulmasa, indi də görə bilərdilər. Yəni, bir uşaq da yetər ki, o uşaq sağlam böyüsün. Əgər uşaq, məsələn, ya baba tərəfdə, ya digər tərəfdə qalsa, mən %100 əminəm ki, icazə verməyəcəklər bir-birlə görüşsünlər. O bizim formadır da. Bir tərəf o bir tərəfin əleyinə. Onsuz da uşaq elə də psixoloji travma alar da, bir tərəfli böyüyər. Bu babanı da görsün, o babanı da görsün. Nə olacaq ki? O zaten o uşaq da yaşadığını yaşayır da. Yasımar rəyon icra hakimiyyətinə qəyyumluqsa müraciətləyəndə, xanisiyyən üzvlərindən biri mənə söhbətlədi. Sənətləri aldı, attı ora. Mənə söhbət edir. Mən fikirləşdim, mən burası iş üçün gəlmişəm, bu mənə söhbət edir. Bu məni kəşf edirmiş. Bu da dedim ki, bu öz ailələrindən elə bir misal çəkdi mənə ki, qız tərəf mən, belə bir hadisə deyir, bizdə də baş verdi, qız tərəf mən adamım idi. Sənətləşməyə başlayanda deyir, dedim, yox, elə eləməyin. Mehribansılıqla uşağı böyüyün. Elə də deyir, böyütdülər. İndi bəlkə sizi də barışdıraq, mehribancılıqla böyüdəsiniz. Mən onda ola dedim. Dedim ki, siz çağırın mənim qohumlarımı, onlarla söhbətləyin. Əgər siz desəz ki, uşağı ver, onlara mən verəcəm. Yasamal rayon icra hakimiyyətinin qəyyumluq himayəçilik komissiyası həmişə bu işlərə çox əsaslıqla yanaşır. Yəni ki, çox gözəl insandır. Sizə indi bir dənə də şey deyim. Mən elçi gedəndə getdim, qapısını döydüm, Yunus müəllimin girdim səhəri. Salam, əleyküm, əleyküm, əssalam. Təbii ki, gənclər razılaşmışdılar. Şirin çay içəndən sonra soruşdu ki, məndən əsəd ki, bəs bu uşaqlar harada qalacaqlar? Dedim, Yunus müəllim, mənə Bakıda evim yoxdur, nə də mənə Bakıdan ev almaq imkanım yoxdur. Dedi, bu ev Leylanındır, burada da qala bilərlər. Efirdən yağın keşidəcəklər, görəcəklər. Üç qız idi, gəlinim, iki bacısı ondan başqa, bir də Yunus müəllim. Dedim, Yunus müəllim, mən oğlumu evləndirməyə gəlmişəm. Mənim oğlum bura gəlməyəcək. Doğru demişsiniz. Bəs nətər olacaq? Sual verdi, bəs nətər olacaq? Dedim, kiraya ev tutacaqlar, işləyəcəklər, ipotekindən ev götürəcəklər. Harada qalırsa qalsın, qaynata qaynanan yanında qalmaq olmaz. İndi belə mi olsun? Belə dərdi bu. Mən 60-a yaxın yaşım var. Artıq mən, nətər deyərlər, ağıldan gedən vaxtımdır, örgənən vaxtımdır. Mən bunları bilirəm, bildiyimə görə də imtina elədim. Əgər mən ev maddiyyət marağım olsaydı, bir də deyərdim, qoy qalsın oğlum burada da. Yox, bu kişi, mən üzr istəyirəm, bu kişi oğul evləndirir. Bu gəlin gəlib buna bir stəkan çay qoymalı deyil. Gedir kimisə qızını almağa deyir, evi var, gedir ayrıca yaşarsan. Şəfqə xan, gəlin bu məsələni, burada söhbət uşaq məsələsidir. Elə uşaq məsələsindən uşaq məsələsindən. Yəni ki, mənim. İlkin mərhələsində bu xırda detallara qohumlar gedməsinlər. Bilirsiniz necədir, həmişə belədir, Elnur mənim. Gülnarə məsələsində nə idi? Niyə Gülnarə məsələsi bu müstəviyə gəlməli idi ki, biz buradan Göyçaya gedək, biz barışdıraq? Yəni, bunu düz deyək, sağ olun, etibar edirsiniz. Hətta bəzən evinizdə bir axsaqqalı eşitmirsiniz, gəlirsiniz, müraciət edirsiniz, biz sizə kömək edirik. Mən minnətdaram sizə. Amma indi burada söhbət uşaqdan gedir axı, ay hacı, uşaqdan. Dinimizə görə də uşaq birinci dərəcədə qalmalıdır onun, deyək ki, atanın yaxınında. Amma bunun xalası niyə bu uşaqlar əlinə almağa çalışır? Birinci gəlsinlər mehrimə, qalsın bu kişi ildə. Xalası da gəlsin, görsün,
qohumlar da görsün, aparsın orada da qalsın. Elnur müəllim dediyi kimi orada da qalsın. Dedim Yunus müəllim. Mən bu dərəcə çatsa burada başqa məsələlər vardı. Ev məsələsi deyirlər, sonra nə çıxır? Bu ayıbdır. Yəni uşaq əmanətdir. Öz özünün Yunus müəllim. Uşaq məndə qalsa istədiyiniz vaxt onu gətirəcəm. Nə dedi onda? İstədiyin vaxt gətirəcəm sizin yanınıza, istədiyiniz vaxt gəlib görə biləcəksiniz. Sizə qalsa mən uşağı itirdim. Niyə itirdiniz? Niyə siz elə düşünürsünüz ki, orada qalsa itirəcəksiniz? Uşaq oğlan, atası, babasıdır. Bəlkə orada da eləsi. Kim öz qızının uşağını itirə bilər ki? Ay Əsəd qardaş. Mən. Ay Əsəd dayı, ay Əsəd kişi. Niyə itirə, niyə siz elə düşünürsünüz? Mən deyirəm axı, Yasınmaz rayon icra hakimiyyətində dedim ki, siz o adamlarla söhbətləyin, əgər sizi desiniz ki, uşağı vermir ora. Siz də gəlin söhbətləyin, həmin adamlarla çağırın, xanımları oturun. Dörd bacıdırlar. Biri bizi ilə sülh şəraitində əminamanlıqla, yəni bizi tanıyandır. Məsələn, uşağın bizə qalmasını qəbul eləyəndir. Qalan üç bacını çağırın, söhbətləyin onların. Görün, onların bir insanlara qiymət vermək üçün onların haqqında nə danışıldığını yox. Onların nə danışdığını bilməlidir. Əsəd, oğul böyütdün, o bir də qız böyütdü. Bugün dünyada yoxdurlar. Heç kim bu dünyanı tutub qalmayacaq. Siz nəyin peşindəsiniz? Övlad itiribsiniz. Bir nəvəyə baxmaq üstə bir yerə gələ bilmir sizi. Çox qəribə bir şey. Necə gəlsin? Gəlmir də ondan bir yerə. Yox, bunlar bu belə cavan övlad itiriblər. Heç kim sabah nə bilirsin? Elnur müəllim. Xalaya kaparsan bax. Bir yerə gəlsin. Xala gəlmir də bir yerə gəlmir. Xala bir yerdə otursa da məsələ razılaşılır. Elnur müəllim, uşaq ağsaqqaldadır, indi əlinə almaq istəyirlər. Yəni onlar o tərəf gəlsinlər ki, biz də uşağı gəlib görək, gəlin görək. Kişinin əlinə uşağı niyə alırsınız? Bu da dərdi görəndən sonra yenə də bu dünya malından yapışırsınız. Oğlumun telefonunu gətiriblər. 40-da 40 çıxardan sonra qaytardılar mənə. Bu qırdalıqlara getməyək. Qarşı tərəfi, Əsəd kişi icazənizlə, qarşı tərəfi də dinləmək bizim borcumuzdur. Ona görə qarşı tərəflə bir əlaqə saxlansın. Uşaq kimdə qalacaq? 20 günlüyündə o avtomobildə sağ qalan yalnız o uşaq oldu. Ata da öldü, ana da öldü. İndi hər iki tərəf o uşağın üstündə savaşa başlayıbdı. Hər iki tərəf, heç kəs də bir-birini qəbul etmir. Nələr olacaq, əziz tamaşaçılar? Qarşı tərəf nələri deyəcək? Bir az sonra biz qarşı tərəfi bağlayacaq telefon xəttinə. Amma indi mənə bir məlumat verdi bizim redaktorumuz ki, bilirsiniz ki, Kaliningrad məsələsi günlərdə müzakirə olunur. Üç nəvəsi kürəkəni tərəfindən alınıb, nəvələr ağır vəziyyətdədir. Qızın biri dəfələrlə məktəbdən qaçmaq, hətta qaçıb özləri uşaq evinə belə gedibdilər. Müsahibələri dinlədiniz. Böyük qızın, daha doğrusu Mədinənin Aydına söylədiyi bəzi sözlər var. Hətta mən onu belə efirə vermədim. Yəni, bütün bunlara baxmayaraq, Aydın dedi ki, mən razıyam Xoşqədəm xanım, Sahibə xanım gəlsin, uşaqlar ona veriləcək. Sahibə xanım bizim xəbərimiz olmadan gedir və nələr olur bunu bildiniz. İndi isə, Şahin bağlayın xəttə Sahibə xanımı. Sahibə xanım qorxaraq göz yaşları ilə bizim əməkdaşımıza zəng eləyib ki, mənə Kaliningraddan anonim zəng gəldi. Nə gəldi, nələr deyilibdi Sahibə xanıma? Bağlayırsınız Şahin? Dəhşətdir. O xəttə alınana qədər gəlin, mən bir məlumatı da verim tamaşaçılarımıza ki, bugün həm də 5-ci gündür, mən istəyirəm ki, gördüyümüz işləri deyək. Bu həftə bilirsiniz ki, bir qrup qocalar evindən mən, deməli, Qətibə xanımın, çox təşəkkür edirəm ki, Qətibə xanım bizə müraciət etdi, bir qrup yaşlı nənə babamızı göndərdik. Mənim dəyərli qardaşım, gözəl insan, Azərbaycanın nömrə bir göz doktoru Cahid doktorun yanına göndərdik. Və Cahid doktor da bu həftə onları müayinədən keçirtdi və əməliyyat olunmalıydı. Ona görə Cahid bəyi də xəttə bağlayacaq bir az sonra. Amma eyni zamanda bizim üçün ən uğurlu əməliyyatlardan biri də Zəhra qızımızın əməliyyatı oldu. Zəhranın görüntüləri gəlsin ekrana. Zəhra qızımızın, ay sənə qurban olaram, Zəhranı deməli əməliyyat etdirmək üçün 24 min manat pul yığıldı. Siz dəyərli tamaşaçıların sayəsində, xeyirxalq insanların sayəsində o pul yığıldı və balaca zəhramızı göndərdik Medeira hospitalına əməliyyata. O əməliyyat görüntüləri varmı Şahin?
mən çox sevincliyəm. Bugün aparsa gedirəm. İnşallah aparsa uğurlu keçər. Və bu da mənə bəxş edir ki, uşaqların içərisində rahat oynamaq, yəni utanmamaq, onlar kimi sərbəst oynamaq, sərbəst gəzmək. Və mən də təşəkkürümü bildirirəm Xoşgədən xanıma, onun qrupuna və həkimlərə. İnşallah əməliyyatım uğurlu keçər, düzələrəm və özüm gəzə-gəzə verişə qələrəm. Zəhra artıq əməliyyat olunubdur, amma vəziyyəti necədir? Lalə xanım, xoş gördük sizi. Salam, xoş gələm. Necəsiniz, Lalə xanım? Lalə xanım, Medeira Hospitalının o peşəkar həkimlərinə burdan qucaq dolusu salam. Deyin, görün, mənim balaca Zəhram necədir? Zəhra artıq əməliyyat olub, hər şey yaxşıdır. İki cərrah əməliyyatda iştirak elədi. Yüksək mütəxəssis travmatoloq Ceyhun İsmayılov və Rinat Murtuzayev tərəfindən iki əməliyyat arxa-barxa həyata keçirildi. Artıq Zəhranı bir aydan sonrasına o bir hesab əməliyyatlar gözləyir. Biz hələ ki reabilitasiya dövründədir, bərpa gedir. İnşallah biz sizi sevindirəcək. Hələlik bir əməliyyat ayağında oldu. Yəni iki cərrah tərəfindən icra olundu. Amma hələ əməliyyatlar, bir neçə əməliyyat olacaq Zəhrada. İnşallah ki, mən ən qısa zamanda Zəhranı studiyamızda belə ürəyimiz istəyən kimi görəcəyik. Sağlam gələcəkdir. Mən Renat doktoru, mən Ceyhun doktoru burdan salamlayıram. Onların qarşısında baş əyirəm ki, onlar bax bu cür gözəl, peşəkarcasına Azərbaycanımıza, insanlara xidmət edirlər. Allah sizdən də razı olsun. Medeira Hospitalı rəhbərliyini də, sizi də alqışlayıram. Təşəkkür edirəm, çox sağ olun. Bundan sonra da, deməli, iki əməliyyat dedi də, Şahin, iki əməliyyat olunmalıdır. İnşallah Zəhramız sağ-salamat gələcəkdir studiyamıza. O həmişə dua edək. Əməliyyata gedən insanlar ki var, onlara dua edək ki, onlar o əməliyyatlardan sağ-sağlam çıxsınlar. Ailələrini Allahım bağışlasın onları. Və istəyirəm ki, Cahit bəylə də elə arada bir əlaqə saxlayaq, görək bizim o mavi gözlü, gözəl qardaşım, dəyərli həkim, peşəkar həkim, Azərbaycanın bir nömrəli göz doktoru. Özə burada bugün də gələnlər var, hə? Cahit bəy üçün. Bağla Şahin Cahit bəy xəttə. Bir əl qaldırın görüm, kimlərdir? Qeydiyyatdan keçmişsiniz? Bugün keçdiniz siz? İndi onu da deyəcəm. Mən yazıq bizim doktorlarımız, mənim əlimdən bezəcəklər, Bəxtiyar bəy. Böyrək üçün gələnlər kimdir? Gələnlər, onları mən demişəm, bizim Sevda, bilirsiniz ki, bizim bir gözəl əməliyyatı Bəxtiyar bəy həyata keçirdi. Bundan sonra iki əməliyyatınız var. Çünki üç nəfəri pulsuz demişdik. Azərbaycanın ən peşəkar urologlarından, androloqlarından biridir, gözəl bir cərrahdır. Necə də gördünüz, bir gün əməliyyat elədi, gətirdi. Kişinin adını unutdum, Şahin, əminin adını unutdum mən. Novruz kişi də gəldi, buradan salamlayıram, bilirəm, bizə baxır. Mən sevinirəm ki, Türkiyədə, xaricdə təhsil alıb gəlirlər, burada Azərbaycana xidmət edirsiniz siz, Bəxtiyar müəllim. Sizi də müalicə edir, eləmi? Alqışlayıram da, Bəxtiyar müəllim mənim üzümü ağ eləyir. Bəxtiyar müəllim, Allah verdi doktor, Mir Cəlal doktor, Cahit doktor, hər biri Türkiyədə təhsil alıb gəlib, ölkəsinə xidmət eləyənlərdir. Siz də dövlət hesabına təhsil almışsınız da. Bəxtiyar bəy də dövlət hesabına təhsil alıb, gəlib Azərbaycana xidmət edir. Nə gözəl, nə gözəl Cahit bəy. Xoş gördük sizi. Xoş keçirdik. Mən sizi görməyəndə hər 5-ci gün çox darıxıram. Çünki öyrəşmişəm ki, heç olmasa 5-ci gün studiyada görüşürük. Hər 5-ci gün sizi studiyada görmək istəyirəm. Bilirəm ki, bugün sizin çox ağır gününüzdür, əməliyyatlardır. Gecə saat 2-3-ə qədər əməliyyatlarınız gedir. Amma yenə də nə olar, hər 5-ci gün bir vaxt eləyin, gəlin də sizin o gözəl üzünüzü, gözəl gözünüzü görək.
İnşallah, söz verirəm, sizə çalışacağım grafikimde, sizə vaxtayırım. Əlbəttə sözsüz ki, mənim borcumdur. Çünki hər gəldiyimizdə getdiyimiz işləri göstərir. Bəli, ən azından bəli, siz mənə həftələri devr edirsiniz. Bugün də, bu həftədə siz böyük bir qocalar evində yaşayan yaşlı ana atalarımızı qəbul etdiniz. Mən bilirəm ki, müayinələr keçibdi. Əməliyyat nə zaman olacaq, Cahid bəy? Əməliyyatlarımızı önümüzdəki həftə alırıq. Biz söz verdiyimiz kimi 15-ə yaxın yaşlı insan var. Çoxlarının da əməliyyatları gecikmiş mərhələdədir. Bir varis var, artıq qara su dediyimiz glaukomaya təsadüfi həddə çatıb. Amma hamısında inanırıq bütün böyük sevgilə, bütün bacarığımı və gücümü qoyacağım. Onlara görmə verəcəm. Yəni, əlimdən gələn edəcəm. Önümüzdəki həftə deyilmiş. Cahid bəy, bugün bizim tamaşaçılarımız öyrənib ki, hər 5-ci gün axı siz gəlirsiniz bura. Ona görə gözlə bağlı gələnlər var. Bəs onların problemini neyinim mən? Oradan gələn hamısında bugün orada olan, studiyada olan hər kəsi bugünkü tarixdən sizlərinizdən vərəqə alsınlar. Önümüzdəki həftə içində hamısında baxmağa söz verirəm. Çox təşəkkür edirəm. Sizi qucaqlayıram, öpürəm. Allahım sizdən razı olsun. Allahım sizin kimi Azərbaycanın dəyərli, peşəkar övladlarını qorusun. Sizlər də bu xalqa xidmət edəsiniz, bu insanlara xidmət edəsiniz. Minnətdaram Cahid bəy. Minnətdaram və Günəş, biz bu günəş məsələsini gəldi mi? Günəş üçün studiyaya bir nəfər gələcəkdir. Murad tapıldı mı əziz tamaşaçılar? Məndə şəkili yoxdur dedi ananın. Amma biz də səni axtarıram. Gəldi. Mən günəşlə bağlı o hissəyə keçmədən Şahin sahibə xanımı bağlayaq. Bilirsiniz, Kaliningradda sahibə xanım nəvələri üçün getdi. Öz başına gedib belə deyək, bu ifadəmə görə üzr istəyirəm. Yəni, müxtəlif fikirlər səsləndirir. Biraz öncə dedi ki, oğlum adını bilir, səs də göndərdi mənə, elə sahibə xanım xəttədə eşidir məni, mən o səsi də ona göndərdim ki, bu səs sizindir. Siz dediniz ki, oğlum onun adını bilir, indi deyirsiniz ki, oğlum bilmir. Neysə, getdi və mənim dediyim yolla yox, öz yolları ilə gedibdilər. İndi isə sahibə xanım zəng eləyib ki, mənə zəng gəlib. Sahibə xanım, xoş gördük, sizə nə zəng gəlibdir? Mənə zəhv gəldi ki, zardadı nədir? Mən sizə yazdığım gəlir, siz dedi, nədadır? Buraya gəlmək istəyirdi, uşaqların yanına görüşməyə. Mən də həməsə gedirdim, uşaqlarla məktəbdə görüşürdüm. Sahibə xanım, konkret fikrinizi bildirin. Mənə konkret sizə nə deyiblər, onu deyin, mümkünsə. O ağacın dalına gizlənir, səni götürmüş, səni o uşaqlarla görüşəndən sonra, səni gedəndən sonra səni maşınla vurmaq istəyir. Mən də dedim, siz kimsiz, mənə zəng eləyirsiniz, mənə hədə gəlirsiniz. O gün də dedim, zəng eləyirsiniz, diaspora adımla mənə yapaqdırıb. Sizə hansı nömrədən zəng gəlmişdi, sahibə xanım? Hansı nömrədən zəng gəlmişdi? Hansı nömrədən nömrəniz yazmıyız, nömrə yoxdur. Gizli nömrə ilə. Nömrə yazılmıyız, skriti nömrədir, nə bilim, gizli nömrədir. Yəni, Aydın güya sizi öldürəcəymiş, güya, mən belə düzgün başa düşdüm, Aydın sizi öldürəcəymiş, hə? Hə, güya məni öldürəcəymiş, ağacın dalına gizlənib. Məni güdür, məktəbin yanında ağaçlıq var orada. İndi bu, həmən o şəxs. Nə dedi sonda sizə? Başqa heç fikrim yoxdur. Fikirlə budur, getməyinə gedəcəm, yenə gedəcəm. Qapadaq bu məsələni efirdən sonra yenə də müzakirə edərəm mən sahibə xanımdan. Çünki burada başqa şeylər var. Bilirsiniz necədir? Burada bir oyun var, amma sonuna qədər gedəcəm mən o oyunu. Kənarda niyə iş görür? Niyə ona deyəndə gedir? Aydın, günəşin o gəlsin mi günəşin? Ya da günəşdən öncə mən istəyirəm Leyla'ya xəbər verim. Leyla, gəl bura. Leyla. Leyla, deməli, mən bir məlumat verim. Çətindir bunları eşitmək sənin üçün. Leyla, atan aldadıbdır ananı. Atan Azərbaycanda başqa bir qadınla nişanlı olarkən
sənin ananla tanış olur və orada ailə qurduğunu həyat yoldaşından, nişanlısından gizlədir. Sən dünyaya gəlirsən, adını anan soruşur, nə qoyaq? Leyla. Gəlir Azərbaycana, ananın məktubu qadının, Zəkiyə xanımın, yəni onun nişanlısının sonradan evləndiyi qadının əlinə keçir, hər şey açılır. Bir ailə dağılmaq təhlükəsində olduğu bir vaxtda ana, Zəkiyə xanım, yəni uşağın yeganənin, amma indi o qızın adı Leyladır, susur. Biz qızın Leyla səni axtarır dedik ataya. Ata qadının qorxusundan studiyaya gəlmədi. Bacın Leylaya zəng etdik. Bacın Leyla da, əgər mən o studiyaya gəlsəm, doğma anamı itirərəm. Mən də niyə o qıza görə anamı itirim ki, Xoşqədəm xanım? Ailədə bir nəfər, zorla mı deyim və ya el qınağına mı sıxılaraq deyim, bilmirəm. Bibi dedi ki, o qardaş da, övladı da qəbul etməyə bilər. Nə olsun, 41 il öncə qardaşım bir səhv edibdi, mən qəbul edirəm, dedi. Və sənin görüşünə nə ata, nə bacı, nə o ağrıdan, acıdan illərdir əzab çəkən, psixoloji durumunda bu hadisəyə görə problemlər yaranan Zəkiyə xanım gəlmədi. Bibiniz gəldi. Buyurun studiyaya. Yenə də bacılar da, gəlin, etiraf edək də, yenə bacılar, yenə bacı, yenə bacı. Qardaşın səhvini belə bacı öz üzərinə götürür, öz çiyinlərinə götürür. Bacı belə deyir ki, 41 il əvvəl mənim qardaşım o səhvi eləyə bilər, amma mən bacı olaraq onu mən götürürəm. Eybi yoxdur, o gəlib burada kör peşman geri qayıtmasın deyə. Bibi studiyaya gəldi. Ay, Bibi. Ay, Bibi, oxşuyurmu siz tərəfə? Atasıdır, eləmi? Atasıdır, eynən atasıdır. Ata da dəhşət atı olub, ha. Dəhşət atı olub. Hələ görək, başqa gələnlər olacaqmı? Yox, yox. Başqa gəlməyəcək? Yox, yox. Dəqiq bilirsən? Bir dənə budur, yox. Eləmi? Ay, ay. Mən biləm də. Sizdən bir xahiş eləyəcəm. Bilirəm, Zəkiyə xanım hal-hazırda kişini evdə bağlayıbdır qapına. Bilirik, yox, həqiqətən, mən bilirəm ki, bağlayıbdır qapını, mən dəyib deyirəm. Kişi evdən çölə çıxa bilmir. Siz mənə söz verirsinizmi ki, o kişiniz zorla da olsa, gizlin də olsa, bir yolla, bir fəllə siz qadınlar bilərsiniz. Çıxarıb bu qızı görüşdürəcəksiniz. Söz verirsəm. Bacısı baxıb buna ağlayıb. Bacı baxıbmı? Ağladı. Bacı baxıb və ağlayır. Bacı fikrindən daşındı mı? Daşındı. Sizə gələndə başqaydı. Yaxşı, onda gedin, qoyun, görüşsün. Gedin, görüşsün. Leyla, rahat ol, görüşəcək də, atanla da görüşdürəcək səni. Get, yazıq. Valla, bu uşaqların günahı nədir? Mən onun üçün deyirəm, o 20 günlük kimsəsiz qalan uşağı belə, elə, nə bilim, qorumaq lazımdır. Bizim səhvlərimizə niyə bizim uşaqlarımız əzab çəkir? Bilmirəm, Günəşin də bacısının o 4 uşağı ki var, onların çəkdiyi, irəlidə də nələr çəkəcək, hər kəs bilir. İzləyək o kamera görüntüləri ki var idi. Hər kəs onu gözləyir. O kamerada gecə nələr, hansı görüntülər kameraya düşdü, izləyək.
Bütün bunlar sizin evdə baş verib Günəş. Bu, sizlərin, yəni Günəşin ailəsinin icazəsi ilə quraşdırılmış kamerada düşən görüntülərdir. Orada Günaydı, hə, oradakı? Bəli. Uşaqlar nə oldu? Uşaqlar hamısı gördü mü bu görüntüləri? Xeyr. Uşaqlar qonşuda. Uşaqlar qonşuda. Bəli. Amma orada kimsə yatmışdı, qucağına aldı, ana kimsə çıxardı. Balaca uşaq. Balaca uşaq oradaydı. Anam apardı, bəli. Ananız apardı. Bəli. O neçə dəqiqə davam edir bu şəkildə? Ananın əlində nədir o? 8-ə kimi. Nə soxuyur? Yox, 2 saat davam edir, hə? 2-6-da, deməli hadisə 6-da baş verdi və 2 saat bu şəkildə davam etdi. 7-8-ə kimi davam edir. Yox, məncə artıq həqiqətən də psixoloji bu problemlərdir, Elnur müəllim. Məncə, yəni, biz sabahları nə edək, yəni? Birinci gün biləcəksiniz ki, bu ailə ilə bağlı hansı addımlar atıldı, uşaqların taleyi necə oldu? Birinci gün görüşmək ümidi ilə Allaha əmanət olun.